Kanalımıza müracaat eden Reyhane Rızaeva bildirir ki o 3 yaşında böreği ameliyat geçirir ve 41 ildeki tek börekle yaşayır. Eyni zamanda kan azlığından eziyet çekir ve damar genişlenmesine göre ameliyat geçirip 2019. ilden 2014. ile kadar börek çatışmazlığına göre aylık muavinat alıp 2014. ilde komissiyadan geçerken onu aylık muavinatı böreğine göre değil varikoza göre təyin ediblər. Deyir ki, növbəti 5 ildə muavinat aldıqdan sonra ödənişi tamamen dayandırılıb. Bütün xəstəlikləriylə bağlı müraciət ünvanlansa da onun aylık muavinatı bərpa edilməyib. Reyhanə Rızaevanın sözlərinə görə vəziyyəti getdikcə ağırlaşır və müalicə xərclərini də ödəməkdə çətinlik çəkir. Təfərrüatlar video reportajda. 80-ci ildə də 3 yaşımda əməliyyat olmuşam, yəni böyrəyi əməliyyatı keçirmişəm. Hələ uşaqlıqdan yaranan xəstəlikdir anadan gəlmə. Yəni ki, ona görə əməliyyat keçirmişəm. Böyrəyim biri çıxıb da, yəni 3 yaşımda. İndi artıq 41 ildir ki, tək böyrəklə yaşayıram. Sonra uşaq vaxtı nəsə bir o qədər o vaxt imkan yaxşı idi. Əhəmiyyət vermədi bu pensiya düzəltməyə, müavinət düzəltməyə ehtiyac olmadı. Sonradan yəni gördüm ki, çətinliklərim var. Ona görə düzəltdim, yəni bərpa elədim 2009-cu ildə. Hə, 2009-cu ildən ta 2019-cu il, 2020-ci ilə qədər pensiyada müavinət alırdım. Həm böyrəyimə görə, həm məndə elə bir ki, cərrahi əməliyyat keçmişəm ayağıma görə topçu başıbda 2014-cü ildə bir o da xəstəlikdə, o da üst də, yəni o xəstəliyimin üstünə gəlir. Əməliyyat o idi ki, damar genişlənməsi çox idi da, yəni damarlarım çox çıxmışdı. O da ki, şiş verir, o birisi böyrək artıq da, yəni belə deyək də, yaxşı işləmir. Ona görə şiş verir ayağıma, həm də əməliyyata görə ki, damarlarım çox idi. Ona görə əməliyyat keçirdim. Üzr istəyirəm, qrij əməliyyatı keçirmişəm. O da 2019-cu ildə qan azlığı xəstəliyim var. Yəni ki, bunlar hamısı üstəliyib də, indi də işləyə bilmirəm. Yəni günü bir gündən bir işləyirəm. Elə bir ki, sağ olsun müdiriyyətdə yəni məni belə deyək də yola verir. Bir gündən bir işləyirəm. Günə 8 manat, 10 manat da yəni orada xadimə işləyirəm. Yemək düşəndə yemək bişirəm. Belə də yəni müxtəlif cür işlər görürəm. Sadəcə işi imkan yox, sağlamlığım imkan vermir. Yəni sağlamlıq durumum hal-hazırda imkan vermir. O birisi böyrəyim də artıq məni incidir. Yəni hər il müalicə götürürəm. 5 ildən bir də komissiyadan keçməlisən. 5 ildən bir mən keçəndə elə 2014-cü ildə mən axırıncı dəfədə komissiyadan keçəndə bu həm də ki bu ayağıma görə varikoz sənədlərimi də aparmışdım epikrizimi. Onda mənim xəbərim olmadan orada məni elə bir ki varikoza görə yazıblar. Amma 2009-dan 2014-ə qədər böyrəyimə görə almışam. Son bu 5-də 2000-ci ildə bildim ki, məni venoz çatışmamazlığa görə çıxarıblar pensiyaya. Amma əslində mən böyrəyimə görə çıxmışdım. Tək böyrəkdə, tək böyrək xəstəliyinə. Epikriz yazdırdım 2000-ci ildə. Təzən xəstəxanada yatdım, göndəriş oldu ora. Böyrəyimə görə, oradan da imtina gəldi. Hə, tək böyrəyə görə yox. Tək böyrəyə görə yatmadım. Yəni, bütün xəstəliklər var. Məndə üçüncü dərəcəli piylənmədi. Sonra, sizə deyim, venoz çatışmamazlıq da ayağıma görə əməliyyat olmuşam. Dedim, bir də böyrək, qan azlığım da var. Yəni, belə deyək də, elə bir xəstəlik yoxdur ki, məndə olmasın. Zob da, zəhərli zobum da əmələ gəlib bu son vaxtlar. Yəni, bu belə. Bunlar hamısı xəstəlik, ona görə işləyə bilmirəm. Yəni, əmək qabiliyyətim yoxdur 2017-ci ilə qədər. Sosial da alırdım, 1-2 il aldım, sonra kəsdilər. Onu da kəsdilər. Çox, ən azından bir iynə dərmanımdır mı? Yəni, xəstəliyim çoxdur da mənim. Yəni, alırdım. Yenə də elə versə də, adam özün 130 manat müavinət alırdım da. Yəni, bir kommunalımı ödəyə bilirdim, yəni işıq pulumu, su pulumu. Elə buradan da alıb, o veririk hökumətə də belə deyək. Yəni, öz iynə dərmanıma da yəni, xəşdirdim. Yəni, mən heç nə istəmirəm. Mən onu tələb eləyirəm ki, mən onu tələb eləyirəm ki, mənim müavinətim öz bərpa olunsun. Yəni, ən azından ehtiyaclarımı ödəyə bilirdim. Az da olsa,
Yani ihtiyaçlarımı ödeyebilirdim de. Müracaat edirəm de, mən hiç ne istemirəm ki, mən başka insanlar kimi nə ev istəyirəm, nə mal, mülk istəyirəm. Mən sadəcə öz haqqımı istəyirəm. Mənim pensiyam, müavinətim təzdən bərpa olunsun. Onu tələb edirəm, yəni onu istəyirəm. İşləmə qabiliyyətim artıq yoxdur da. Yəni, bax, özünüz də görürsünüz, belə üzr istəyirəm. Ayaq şiş, artıq o birisi böyrək də sıradan çıxır. Heç inansız, çox pis vəziyyətdəyəm. Yəni, nə qədər inə dərman almaq olar. Nə bilim, biri bizim millətdə biri deyir ki, biri yıxılsın, ölsün, ondan sonra inansınlar. Belə loru dildə desək də. Axı, elə deyil. Nə oldu, 11 il düşürdü mənə, 11 ilin axırında düşmədi, nə oldu, 11 ilin sonunda. Özü qanuna qalsa 10 ildən sonra avtomatik mən keçirəm ömürlük. Ömürlük pensiya da, yəni, müddətsiz. Onu da kəsdilər, babilə. İnanırsız çox çətindir, Allaha and olsun. Gücünə, neçə elə olur ki, orada bildirmirəm, birdən ağrılarım tutur. Bax, elə güclə işləyirəm, məcbur işləyirəm, məcbur, nə etməliyəm? Ədalətlə baxsınlar da mən bu müavinət məsələmi artıq valla işləyə bilmirəm. İş əmək qabiliyyətim yoxdur, sadəcə olaraq məcburam. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.